Xırdalan şəhər Mehdi Hüseynzadə küçəsi 1 ünvandan ev alan sakinlər illərdir evlərinə məhkəmə qərarları olmasına baxmayaraq köçə bilmirlər. Sakinlər qeyd edir ki, Azər Tağıyev adlı şəxs onların evlərini qanunsuz olaraq digər şəxslərə satır. Sakinlər vurğulayır ki, Azər Tağıyev yüksək vəzifəli məmurların adına istifadə edərək onlara hədə qorxu gəlir. Binada yaşayan digər sakinlər isə evlərini qorumaq məqsədi ilə gecələr təmirsiz evlərdə yaşamağa məcbur olub. Fuad LTD şirkəti sonra binanın tikintisi dayandırıldı və onun haqqında cinayət işi qaldırıldı. O şəxs tutuldu və həbsdə rəhmətə getdi. Bundan sonra binanı ələ keçirən sahib binaya təzə şirkət yiyəli eləməyə başladı. Apşeron LTD 2013, rəhbər də Azər Tağıyev. Və bu gələndən sonra bizim evləri əlimizdən almağa başladılar. Yəni qanunu aldığımız evi, bütün yəni ödəniş elədiyimiz halda evlərimizi əlimizdən almağa başladılar. Bizim müxtəlif məhkəmələrdə süründürməyə başladılar və evlərimizi başladılar başqa adamlara, kənar şəxslərə satmağa. Beləcə də bu illərlə davam edir. Yəni məhkəmələr axırıncı instansiya kimi udmağımıza baxmayaraq, bax bütün məhkəmələrdə gedirik, haqlı olduğumuza görə həmişə bizə xeyrimizə qərar çıxardılar. Ancaq əl çəkmirlər. Təzədən gedirlər, cümlənin birini dəyişirlər, yeni bir iddia ərizəsi ilə məhkəmə işi qaldırırlar və evimizə qanunsuz başlayırlar, o kimə ki satmırlar. Qapımızı, pəncərəmizi qırmağa evə daxil olurlar, başlayırlar sizə evdə nəsə bir təmir tikinti işi aparmağa və bununla bağlı. Mən şəxsən öz qapımı neçə dəfədən dəyişdirmişəm, evimə başqası girmişdi, satmışdı. Özü də direktor olmadığı halda mənim evimi satmışdı. Evə də həbs qoyulduğu halda evi satmışdı. Saxta sənədlər ortaya çıxardırlar. Bizim əlimizdə icra olunmuş evimiz, xitam olunmuş evimizi bizim əlimizdən alıblar. Bizim əlimizdə alıblar bu Azər Tağıyev saxta sənədlərlə iki gündən bir dənə cümlə tapır, verir bizi məhkəmələrə. Biz 2008-dən Hacı Qasımdan biz ev almışıq, hələ də biz evlərimizə yaxın düşə bilmirik. Evlərimizi alandan sonra yarıya kimi də remont eləmişik. Remont eləyəndən sonra da alınan qapıları hamısını sındırıblar. Neçə orqanlara zəh vurmuşuq, gəlib, hə, sizi təmin eləyəcək, nə rahat olmayın, belə eləyin, heliyini heç nə yoxdur arada, oğlum. Biz qalmışıq küçələrdə. 2011-ci ildə bu Fuad MTK-dan ev almışam. Ev aldığım halda 2013-cü il məhkəmə müraciət etmişəm, 2013-cü ildə Ali Məhkəmənin qərarını almışam. Sonra götürüb Azər Tağıyev 2016-cı ildə qeyri başqasına satıb da həmin mənzilimi. İndi fakt mənim mənzilimdə başqa adam yaşayır. Ali Məhkəmənin qərarı əlimdə ola-ola. Sonra 2017-2018-də qeyri rəsmi başqa adamları da satıb həmin o mənzili. Xahiş edirəm Azər Tağıyev haqqında tədbir görəsin. Bir ev təxminən neçə nəfərə satılıb? 3-4 nəfərə satılıb. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır. Adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq.